Herkese selam. Bu videomuzda tenlikler sistemi mevzusunu, ikinci mevzusu olan katı tenlikler sistemin halinin araştırılması mevzusunun izahını vereceğim. Birinci sualle başlayalım izahımıza. A parametrinin hası müsbət qiymətində tənliklər sisteminin həlli yoxdur. Tənliklər sisteminin həlli olmaması üçün A'nın 2 olan nisbəti bərabər olmalıdır. 8'in A'ya olan nisbəti. O da fərqli olmalıdır. 3'ün 5 olan nisbətindən. Bu zaman tənliklər sisteminin həlli olmayacaqdır. Buradan A kvadratı bərabər 16, A da bərabər müsbət qiymət dediyinə görə doğru cavab olur 4. 3-cü sual. M'in hası qiymətində x plus M40 bərabər 2, 3x minus 2y bərabər 6. Tənliklər sisteminin sonsuz sayda həlli var. Sonsuz sayda həlli olması üçün əmsallar nisbəti bir-birinə bərabər olmalıdır. İkisinin, daha doğrusu, birin 3 olan nisbəti bərabərdir. M'in mənfi 2 olan nisbəti bərabər 2'nin 6 olan nisbətinə. Buradan bu ikisinin bərabərliyindən 3M bərabər mənfi 2, M də bərabər mənfi 3'də 2. Doğru cavab olur 3A variantı. Sual 5. Artıq 5-ci sualda tənliklər sisteminin həlli olmamasını soruşacaqdır. Tənliklər sisteminin həlli yoxdur. Y plus 3x bir tərəfə keçirirəm bərabər 2. Y plus kök altında bx bərabər mənfi 4. Tənliklər sisteminin deyir ki, həlli yoxdur. Həlli olmaması üçün 3'ün kök altında b olan nisbəti bərabər olmalıdır. 1 bölünsün 1'ə, o da bərabər olmamalıdır, fərqli olmalıdır. 2'nin mənfi 4'ə olan nisbəti bu bərabərliyi istifadə edəcəm. Buradan kök altında B bərabərdir 3, B bərabərdir 9. Doğru cavab olur D variantı. Növbəti baxaq 7-ci sual. K parametrinin hansı qiymətində tənliklər sistemi x böyüklük şərtini ödəyir? Birincidən tərəf-tərəfə toplayıb, tənlik budur da 3x minus y bərabərdir 1, x plus y bərabər 2k. Birinci tənliyi tərəf-tərəfə toplasam, 4x bərabər 2k plus 1, x-i tapmış olaram, 2k plus 1 bölünsün 4. Daha sonra tənliyin hər tərəfini içə vursam, ikinci tənliyin təbii ki, 3x plus 3y bərabər 6k, tərəf-tərəfə çıxsam, 4y bərabərdir 6k minus 1, y bərabər 6k minus 1 bölünsün 4. X'in ve Y'in ayrı qiymətini tapdım. X böyük Y, yəni X'in qiyməti 2K plus 1 bölünsün 4 böyük olmalıdır. 6K minus bölünsün 4'dan. Bunlar getdi. Mənfi 4K böyükdür. Mənfi 2'dən. K'da küçük olmalıdır. 2'də 1'dən. Doğru cavab oldu. 7D variantı. Sual 9. 9-cu sual. Y plus 8X bərabərdir 7. Y plus KX bərabərdir 3. Tənliklər sisteminin yeganə həlli var. Yeganə həlli olması üçün 1 bölünsün 1'in fərqli olmalıdır. Nisbəti 8 bölünsün K'ya. Buradan da alırıq ki, K fərqli olmalıdır. 8'dən doğru cavab olur 9Y variantı. Sual 11. 11-ci suala baxaq. Tənliklər sisteminin neçə həlli var? Deməli, belə verilibdir, yazılıbdır daha doğrusu. 5x minus 3y bərabərdir 10. 5x minus 3y bərabər 7. Aydın məsələdir ki, bu tənliklər sisteminin həlli yoxdur. Çünki bərabərliklərin sol tərəflər bərabər olduğu halda sağ tərəflər də bərabər olmalıdır, amma bərabər deyil. 10 fərqlidir 7. Deməyə həlli yoxdur. Ya belə yazarıq, ya da həlli olmaması üçün 5'in 5 olan nisbəti, mənfi üçün mənfi olan nisbətinə fərqli olmalıdır 10'un 7 olan nisbəti. Bunun da aydın məsələ ki, həqiqətən bu şərt ödənir bərabər deyil. Ona görə də həlli yoxdur. Məsələ 13. 13. K'nın hansı qiymətində KX plus 3Y bərabər 6, 7X plus KY bərabər 14. Tənliklər sisteminin sonsuz sayda həlli var. Yəni sonsuz sayda həlli üçün K'nın 7 olan nisbəti bərabər 3'ün K'ya olan nisbəti bərabər 6'nın 14 olan nisbəti. Buradan K kvadratı bərabərdir 21, K da bərabərdir müsbət. Deməli, K bölü 7, 3 bölünsün K 6. Sonsuz sayda hər birinə bərabər olmalıdır da. Müsbət mənfi. Müsbət mənfi kök altında 21. Bunu belə aldım. Bu belə. İndi buradan K'nı tapsam, bu iki bərabərlikdir. 6K bərabərdir 3 vurulsun 14. K bərabər alıram. Bu 7. Necə olur? Həm müsbət mənfi 21, həm 7 qiymət ala bilməz. Deməli, olur doğru cavab heç bir qiymətində. 15-ci sual. Sual 15. A'nın hansı müsbət qiymətində tənliklər sistemi yeganə həlli var? 2x plus y bərabər A'dırsa, mən buradan y tapım. Y bərabərdir A minus 2x. Gətirib ikinci tənliyi yerinə qoyacağım. X vurulsun A minus 2x bərabər 8. Vurub açsam, A x plus minus, daha doğrusu,
2x kvadratı beraber 8. Bir tarafa keçirsem 2x kvadratı minus ax plus 8 beraber 0. Tənlilər sistemi yeganə həlli olmasın, diskriminant 0'a beraber olmalıdır. D beraber a kvadratı minus 64 beraber 0. A da beraber müsbət mənfi 8, ama müsbət qiymət soruşduğuna göre doğru cevap olur 8. Y variantı. 17-ci sual. A ve B parametrelerin hansı qiymətlerinde tənlilər sisteminin sonsuz sayda həlli var? Tənlilər sisteminin sonsuz sayda həlli olması için 1'in A'ya olan nisbəti beraber olmalıdır 1'in mənfi 1 olan nisbətinə. O da beraber olmalıdır B'nin 5 olan nisbətinə. Yəni 1 bölə mənfi 1'e beraber olması için A beraber mənfi 1, B bölə 5'in mənfi 1'e beraber olması için B beraber mənfi 5 olmalıdır. Mənfi 1, mənfi 5 doğru cavab olur C variantı. 19, sual 19. M parametrinin hansı qiymətində tənlilər sisteminin həlli yoxdur? Həlli olmaması için 2'nin əmsallara baxıram. M plus 1 olan nisbəti bərabər olmalıdır M minus 1'in 4'ü olan nisbəti. O da bərabər olmalı deyil 3'ün mənfi 3 olan nisbətlə. Burada baxacağım. M plus 1 çarpaz vuracağım. M minus 1 bərabər 8. Buradan M kvadratı minus 1 bərabər 8. M bərabərdir hansı qiymətində? Müsbət mənfi 3 qiymət alıram. Əvvəlcə müsbət 3 qiymətini yoxlayaq. 2 bölünsün 4 bərabərdir. 4'de 2 fərqlidir, mənfi 1'de. Bəli, müsbət 3 ödədi. Deməli, doğru cavab olur müsbət 3. Amma mənfi 3 ödəməz. Bilirsiniz niyə? Çünki 2 bölünsün mənfi 2 bərabərdir mənfi 1'e, o da bərabər mənfi 1'e. M'in mənfi 3 qiymətində tənlilər sisteminin sonsuz həlli olur. Sonsuz həll. Burada isə həlli olmayacaqdır. Doğru cavab olur 19 C variantı. Belə 2 qiymət aldıqda mütləq hər ikisini yerinə qoyub yoxlamaq lazımdır. Daha sonra 20 nömrəli məsələ. Məsələ 20. Baxaq. A parametrinin hansı qiymətində ax minus 8y bərabər 9, x minus 2y bərabər 3. Yeganə həlli var. Yeganə həlli üçün A'nın 1 olan nisbət fərqli olmalıdır. Mənfi 8'in mənfi 2 olan nisbətinə A fərqli olmalıdır müsbət 4'dan. Yəni müsbət 4'dan başqa istənilən qiyməti A ala bilər. Mənfi sonsuzluq 4, müsbət 4 alması birləşir. 4 müsbət sonsuzluq. Bax belə doğru cavab oldu 20 D variantı. 22-ci sual. Sual dedim ki, A ve B parametrelerinin hansı qiymətlərində tənlilər sisteminin sonsuz sayda həlli var? 1'in B'ye olan nisbəti bərabərdir. Mənfi A'nın mənfi 3 olan nisbəti sonsuz sayda bərabər olmalıdır. 3 bölünsün A'ya. Burada B'ni tapsam. Ya da bu ikisi, bir dəqiqə. Hani bu? Aha, bu ikisindən istifadə edeyim əvvəlcə. A bölünsün 3 bərabər 3 bölünsün A. Buradan A kvadratı bərabər 9. A da bərabərdir, müsbət 3. Ya A bərabər müsbət 3 deyə, həm də A bərabər mənfi 3 ola bilər. Əvvəlcə A'nın mənfi 3, müsbət 3 qiymətini qoyuram. 1 bölünsün B'ni tapmaq üçün. Müsbət 3 qoyanda mənfi 3 bölünsün mənfi 3, B bərabər 1. A'nın müsbət 3 qiymətində B 1 alır. A'ya indi mənfi 3 qiyməti qoysam, bərabər müsbət 3 bölünsün mənfi 3, B də bərabər mənfi 1. Mənfi 3 qiymətində mənfi 1 alır. Doğru cavab olur 22 C variantı. 24 nömrəli məsələ. A parametrinin hansı qiymətində 2m, m ədədlər cütü tənlilər sisteminin həllidir? X-in yerinə 2m, y-in yerinə m yazaq. 2m, yəni 4m minus ma, aha, bərabər 6. Və bir də 2m, üstə gələk, 3m, bərabər 10. İkinci tənlikdən 5m bərabər 10, m bərabər 2 alıram. Gətirib birinci tənlikdə yerinə yazıram. 8 minus 2a bərabər 6, 2a bərabər 2, a da bərabər 1. Doğru cavab olur 24 D variantı. Sual 26. A'nın hansı qiymətləri tənliklər sisteminin sonsuz sayda həlli var? Sonsuz sayda həlli olmasın. A plus 1'in a'ya olan nisbəti bərabər olmalıdır. 6'nın a plus 2 olan nisbəti o da bərabər olmalıdır. 6a'nın 4a minus 1'e. Bax belə. Bunu indi həll edək. Əvvəlcə bu ikisini çarpaz vuraq. A kvadratı üstə gələk 3A üstə gələk 2 bərabər 6A. Buradan A kvadratı minus 3A plus 2 bərabər 0. A minus 2, A minus 1 bərabər 0. Bir dəfə A bərabər 2 alıram, bir dəfə A bərabər 1 alıram. Yoxlayaq görə hansı qiymətini? 2 qiymətini yerinə qoyanda ödəməz. 1 qiymətini yerinə qoyanda. Çünki 2 qiymətini yerinə qoysaq 2-də 3 bərabər olur. 4-də 6, bəli bu 2-də 3-ə bərabər oldu. Bərabər oldu. 7-də 12. Axı 2-də 3 7-də 12 bərabər deyil, fərqli olur. Deməli 2 qiymətində həlli olmayacaqdır. İndi bir qiymətin yerinə qoyaq, yoxlayaq.
Bir qiymətində 2 bölünsün 1 bərabərdir 3 600 lira. 6 bölünsün 3 bərabərdir bir qiymətində 6 bölünsün 3. Həqiqətən baxın 2 bərabər 2 bərabər 2 sonsuz sayda həlli var. Doğru cavab olur 1. Bu şəkildə 27 nömrəli məsələ. Məsələ 27. A-nın hansı qiymətində x plus y bərabər tənliklər üçün x böyük bərabər 0, y böyük 0 şərtini ödənər. Əvvəlcə bu tənliklər sistemini tərəf-tərəfə çıxsam, x bərabərdir 4 minus a almış olaram. Daha sonra birinci tənliyi 2-yə vursam, 2x plus 2y bərabər 2a, 2x plus y bərabərdir 4. Tərəf-tərəfə çıxsam, bunlar gedər, y bərabərdir 2a minus 4 almış olaram. İndi x böyük bərabər olsun 0-dan. X-i 0-dan böyük bərabər olmasın. 4 minus a böyük bərabər olmalı 0-dan. Mənfi a böyük bərabər mənfi 4-dan. A kiçik bərabər 4-dan. Bunu aldıq. Və y böyük 0 olmalı. Bax, böyük 0. 2a böyükdür 4-dan. A böyükdür 2-dən. A 2-dən böyükdür. 4-dən kiçik bərabər. Doğru cavab olur. B variantı. Məsələ 28. 28. A parametrinin hansı müsbət qiymətində tənliklər sistemi yeganə həlli var? X-i tapıram. X bərabər bu da A minus Y. Gətirib ikinci tənlikdə yerinə yazıram. A minus Y-in kvadratı plus Y kvadratı bərabər 9. Ay, 3. Açıram. A kvadratı minus 2AY plus 2Y kvadratı minus 3 bərabər 0. Buradan 2y kvadratı minus 2ay plus a kvadratı minus 3 bərabər 0. Kvadrat tənliyi aldı. Kvadrat tənliyin o zaman yeganə həlli olsun ki, diskriminant 0'a bərabər olsun. D bərabər 4a kvadratı üstə gələ minus, daha doğrusu minus 8 vurulsun. A kvadratı minus 3 bərabər 0. Buradan mənfi 4a kvadratı bərabərdir mənfi 24. A kvadrat bərabərdir 6. Müsbət qiymət soruşur deyə A bərabər kök altda 6. Doğru cavab olur Y variantı. Davam edək 34 nömrəli məsələyə. Var mı başqa? Aha 30 nömrəli məsələ var hələ. 30-a baxaq. Məsələ 30. A parametrin hansı qiymətində tənliklər sisteminin həllinə uyğun olan nöqtə bu düz xat üzərindədir. Əgər bu düz xat üzərindədirsə, mən buradan deməli x 2 plus 6y bərabər 9-dur da. Elə deyil. X-in qiymətini tapıram. X-in qiymətini tapım. X bərabərdir 9 minus 6y. Gətirib tənliklər sistemini yerinə yazacağım. 18 minus 12y plus 3y bərabər 3a. 18 minus 12y minus 3y bərabər a. Bunları tərəf-tərəfə toplasam, bunlar getdi. Düzdür, nə qaldı? 18, 36 minus 24 qırıq qaldı. 36 minus 24 qırıq bərabər 4-a. Bu şəkildə. Aha, doğrudur. Hər tərəfi 4-ə bölək. 9 minus 6 qırıq bərabər A. A-nın qiymətini tapdıq. A-nın qiyməti 9 minus 6 qırıqdır. Daha sonra verilən tənliklər sistemini gəlin tərəf-tərəfə toplayaq. Bunlar getdi. Qaldı buradan 4x bərabər 4-a. X də bərabər A. Buradan 6y tapsam. 6y nəyə bərabər olar? 9 minus A-ya. Deməli, x plus 6y düz xəttində. X-in yerinə A yazıram. Plus 6y-in yerinə 9 minus A. Bu x bərabər a-nı indi gətirib burada yazmaq istəyirəm. Burada qalıram 2a, üstə gələk 3y bərabərdir 3a, buradan a da bərabərdir 3y. A-nı 3y tapdımsa gətirib buraya yazacağım indi. 6y bərabərdir 9 minus 3y, bu tərəfə keçirəndə 9y bərabərdir 9, y bərabərdir 1. Y bərabər 1 almışamsa bizə a-nın qiymətini soruşur. 3 vurulsun 1 bərabər, doğru cavab olur 3. Belə. Davam edək 34 nömrəli məsələ. 34 nömrəli məsələdə nə deyilir ona baxaq. Məsələdə deyilir ki, tənliklər sistemi sonsuz sayda həllin varsa. Sonsuz sayda həlli üçün A-nın 6 olan nisbət bərabər, M-in 12 olan nisbəti bərabərdir 8-in B olan nisbətinə. A plus M 9-a bərabər. Deməli, buradan 12A bərabər 6M. M bərabər 2A. M-in yerinə 2A yazsam, A üstə gələk 2A bərabərdir 9, 3A bərabər 9, A bərabər 3 almış olaram.
A'nı tapdım 3. A 3 isə M bərabər olacaq 6. M-in 6 qiymətini yazsam, 6 bölünsün 12 bərabərdir, 8 bölünsün B. Burada qaldı 2, B də bərabər almış olaram. B bərabər 16. A 3, 6, 16 bizim doğru cavabımız edər. 36 nömrəli məsələ. Məsələ 36. Baxaq. A parametrinin hansı qiymətdə tənlilər sisteminin sonsuz sayda həlli var? Deməli, bunu yazacağım ki, 2 bölünsün 3 minus A bərabərdir. 2 plus A bölünsün A bərabərdir. 3A bölünsün A plus 1. Sonsuz sayda soruşur. Nisbətdə bir-birinə bərabər olmalıdır. Deməli, baxaq, indi çarpaz vuraq. Bu ikisini çarpaz vuranda 6 plus A minus A kvadratı bərabər 2A. Bir tərəfə keçirəndə A kvadratı plus A minus 6 bərabər 0. A plus 3, A minus 2 vuruqlarını ayırıram. Bir dəfə A bərabər mənfi 3 alıram, bir dəfə A bərabər 2 alıram. Bir dəfə indi 2 qiymətin yerinə qoyum, yoxlayım. 2 bölünsün 1 bərabərdir. 4 bölünsün 2 bərabərdir. 6 bölünsün 3. Hər biri 2-yə bərabər olduğuna görə doğru cavab kimi götürürük 2. Və nəhayət sonuncu 38-ci sualımız. Baxaq sonuncu 38-ci sualımıza. A-nın hansı qiymətində 3x bölünsün. Deməli, həlli yoxdur. Həlli olmaması üçün 3-ün A plus 1 olan nisbəti bərabər olmalıdır. A minus 1-in 1-ə olan nisbəti, o da fərqli olmalıdır. 2-nin A-ya olan nisbətinə. Bu bərabərlikdən A kvadratı minus 1 bərabər 3, A bərabər müsbət mənfi 2. Əvvəlcə müsbət 2 qiymətini qoyuram. 4-də 3, daha doğrusu 3-də 3 bölünsün 3, 1 edir. Bərabər 2 qiymətini qoyuram. 1 bölünsün 1, fərqli olmalıdır. 2 bölünsün 2 qiymətini qoydum 2. Bu fərqli olmalıdır axı, bu ödəmədir. Elə 1 bərabər 1, fərqlidir 1 yaza bilmərəm, ödəmədir. Deməli, bir qiymətində sonsuz sayda həlli var. İndi, daha doğrusu 2 qiymətində sonsuz sayda həlli var. İndi mənfi 2 qiymətini qoyacağım. 3 bölünsün mənfi 1 bərabərdir. Mənfi 3 bölünsün 1. Bəli, mənfi 3 mənfi 2 bərabər oldu. O da fərqli oldu. Bəli, mənfi 1-dən. Deməli, A bərabər hansı qiymətində? Mənfi 2 qiymətində doğru cavabdır. Belə, bu qədər. Diqqətinizə görə sağ olun. Hələlik.